Güvenirik Allah ilə olmuş şeytanın şərrindən, hiləsindən, məkrindən. Bismillahın Rəhmanın Rəhimin həmdlər. Səyə salınmalar, uca tutulmalar, ən gözəl adlar Allah üçündür, Rəbbidir aləmlərin. Allah odur ki, ondan başqa ilahı yoxdur, ucadır, hakdır, müqəddəsdir. Allahın izni ilə bugün yenidən Bakı vaxtında 15.00-dan 18.00-a qədər inşallah mən Əflatun İbrahim oğlum bu internet vasitəsilə Allahın ayətlərini sizlər üçün tilavat edəcəm və ki Allah istərsə bir ayəsini, digər ayəsini təfsirini verib və da ki Quranın qiraatı ilə məşğul olacaq. Minnətdir üzərimizə Allahın fəzlidir, rəhmətidir ki internetin vasitəsindən İbrahim oğulları cəm olurlar, birlikdə ibadət edirlər və qardaşlar mütəmadi olaraq Allahın Quranını tilavət edirlər. 24 saat ərzində hər rəsul 1 saat çıxış etməklə hətta inşallah gələcəkdə əgər olarsa hər yarım saatdan bir 48 ya da ki 96 Allah elçisi 15 dəqiqədən bir olarsa çıxış edəcək. Bu istiqamətlərin İbrahim oğulları üçün əgər digər kəslər də qulaq asırlarsa çoxdur. Sülh əmin-amanlıq diləyirəm üzərinə İbrahim oğulları. Sülh əmin-amanlıq diləyirik üzərinə Azərbaycan vətəndaşlarının az-saylı, çox-saylı nə qədər millət var, hamının üzərinə Allahın sülhünü diləyirik, rəhmətini diləyirik, bərəkətini diləyirik. Mövluda olan qız, oğlan qardaşlarımız var, mövludlarının mübarək olmasını, doğulduqları gün, öləcəyi gün dirilərək qalxacaqları günə Allahın salamını diləyirik. Xəstə olan qardaşlarımız üçün Allah'tan şəfa istəyirik. Ümumilikdə Allah bizlərə yardım etsin ki, axirət şəfaatdir. Bizlərə qismət eləsin. Səfərdə olan qardaşlarımız var. Sağ-salamat gəlmələrini istəyirik. Azərbaycanın sərhədlərindən kənarda olan qardaşlarımız da var ki, yaşayırlar orada. Onların üzərinə sülh diləyirik. Ümumilikdə sülhü deyirik, elə rəsulların məqsədi budur. İnsanlar baxsınlar, çıxışlara, qardaşların hamısı insanları sülhə dəvət edir, aqressivlikdən uzaq olmağa dəvət edir və insanların Allahın necə ki bizlərə tədris edib öyrətdiyi kimi biri-birlərinə rəhimli, mərhəmətli olmağı, haqqı və səbri insanlara tövsiyə edirik. Siz ki, özümüzə də, öz qardaşlarımıza da, özümüzə də bu şeyləri deyib, söyləyirik və istəyirik ki, biz, Allah bizim qəlblərimizdən kin, kibirət, baxıllıq, o şeylər ki, Allahın xoşuna gəlmir, onları silib atmaqda bizlərə yardımcı olsun. Bunun üçün ki, həyatdır, müvəqqəti həyatdır burada. Ən çox yaşasa insan 1000 ildən 50 il əzbik yaşaya bilər. Allahın öyrətməsini yerə. Ondan sonra axır ki, dünyasını tərk edib, onda ki, Allah ona vəfat bəxş elədi, vəfat bəxş edəndən sonra sorğu-sual üçün ayağa qalxacaq. Bəli, həmən bu ayağa qalxma günündən insan ya da bir cənnət qazanmış olacaq, ya da ki, cəhənnəm. Ona görə bu seçim ağır seçim olduğuna görə biz buna gəlib çatmışıq ki, Allahın elmi var bizdə, Allah öyrədib bizi və bununla biz bilirik ki, biz özümüz nə qədər sağır, Allaha təslim olan halda vəfat diləməliyik Allahdan ki, Allah bizlərə bu işdə yardım etsin. Çünki şeytan və onun qəbiləsi bizləri görürlər o yerdən ki, biz onları görə bilmirik. Yani ona göre de biz bunu Allah bize öğrettiğine göre ki bilirik ki biz
elimizde yani bizim name yoktur, elimizde bizim yazı yoktur, Kur'an'dan da böyle bir emrimiz yoktur ki biz ölsek cennete düşeceğiz. Ona göre çalışırız. Allah yolunda hak cihatla çalışırız. Məhz hak cihatla, yani ki Allah'ın öğrettiği cihatla ki insanları Allah'la korkutmak, ki insanlar Allah'tan korksunlar. İnsanları Allah'ın dinine davet eləmək. Məhz hak cihatla ki Allah'ın sözüyle, Kur'an'ıyla, Allah'ın huzuru Allah öyledir. Yani bu Kur'an'ı dağlara nazil etseydi, dağlar tike olup parçalanar. Bəli, bununla biz cihad edirik, bununla biz çalışırıq. 96-cı ildən bizi bu yana qədər çalışırıq Allah'ın izniyle ve Allah da bize öz iznini verir ve siz başkalarından farklı olarak bu firqələr ki var, bu firqələrdən farklı olarak təkcə İbrahim oğullarında siz görə bilərsiniz ki, cihadda qan yoxdur, baş kesmək yoxdur. İnsanların biri-birinin fiziki qətli yoxdur. İbrahim oğullarından əlavə başqa nə qədər təriqətlər var, hamısı dildə öldürmədiyi, şimdi görürsən ki, özü öldürür. Dildə söyləyir ki, fəsad etmə, amma özü görürsən ki, fəsad et. Bəli, böyük dövlətlər silahlar düzəldir, kütləvi insan qırğınına apara bilən, insanın məhvinə apara bilən silahlar düzəldir və bu silahları digər ölkələr satırlar. Həmən satdığı silahlardan gələn gəlirə sevinirlər ki, 18 milyar abrot, tabarabarı, biridir 14 milyar, Almanya birdir satır, bəli. Bu insanlar, dövlətlər əslində Hristiyan dövlətləridir ki, yəni ki, özlərinin qəbul etdiklərinə görə Hristiyan dövlətləridir, bəli. Onlar üçün də elə Tövratda bir yazır, əvvəlinci, yəni ki, birinci zavet, onlarda ki, yəni öldürmə, oğurluq etmə, zina etmə. Amma bütün bu şeylərin əksinə gedərək, həmən o dövlətlər digər dövlətlərə silah satmaqla və sözsüz ki, silah alan dövlət bu silahı arası işlətməlidir. Bəli, onun üçün də ürəkləri istədiyi və bu siyasətlərinə, mənfi siyasətlərinə görə hər hansı bir ölkədə istəsə qırğın törədə bilərlər. Buna görə biz İbrahim oğulları hamını çağırırıq, insanları çağırırıq. Hristiyanlardır, Yahudilərdir, Müsəlmanlardır. Bunların hamısının qəbul elədiyi, yəni ki, tarixə istinad edərək və yaxud da ki, öz əllərindəki olan kitablara istinad edərək bilirlər ki, bu üç Allah Rəsulunun, Allahın salamı olsun onların üzərinə Musa əleyhissalam, İsa əleyhissalam, Muhammed əleyhissalamın, üçünün də babası İbrahim əleyhissalamdır. Elə bunu belə sadə dildə də desək, hamını biz çağırırıq ki, bəli, onu babalarının dininə, İbrahimin dininə çağırır. Bəli, bu sülh əmin-amanlıq bir dindir, sülhü yayan və İbrahim əleyhissalamın dini odur ki, İbrahim əleyhissalam necə həlim xəsiyyətli, yalvarıb yaxaran bir zat idi, gərəkdir ki, biz də o cür olar. Ona görə İbrahim oğulları insanları ancaq və ancaq ki, Allah'tan qorx ayəsini görür. Söyləyirlər ki, Allah'tan qorxsunlar və üzərlərini islahat yaparsınlar. Mümkündür ki, islahatçı olub, dünyalarını dəyişəndə Allah onlara yardım edər, təslim olan halda vəfat bəxş edər. Belə İbrahim oğulları üçün Allah'a sonsuz sayıda şükürlər olsun, hər şey yaxşıdır. Biz də bilirik ki, hamısı yaşayırıq, haçansa bir vaxt öləcək və dirilərək qalxmalıyıq. Ona görə də Allah üzərimizə fəzl etdir, minnətdir.
Bizə bu mübarək Quranın vasitəsilə özünü tanıtdırır. Bu çox böyük bir minnətdir üzərimizə. Allah'ın böyük bir fəzlidir ki, bizi digər insanlardan fərqli seçib o attığımız o addımlara göre məgər biz 96-cı ildə ilk addımlarımızı atanda bizim bugün okuduğumuz o bizim ettiğimiz tərcümə Quran var idi mi? Və yaxud da ki bir neçə il bundan qabaq etdiyimiz tərcümə var idi mi? Yox idi. Biz digər tərcümələri oxuyurduq, ancaq ilk təslim olan başta olmaqla, yəni ki, mən bu şeyləri bilmirdim, bu şeyləri biz sonradan bildik ki, insan ancaq və ancaq Allah'ın kitabını, yəni ki, Quranı tilavət etməlidir, Quranı oxumalıdır. Bu kitabdır ki, onda şübhə yoxdur ki, Allah'tan qorxanları hidayət edir, düz yola. Şəxsən mən özümdən danışıram ki, mən bu şeyləri bilmirdim, bəli. Günü o gündən üzü bu yana digər belə tərcümələri oxusaq belə yenə də biz çalışdıq ki Allah bizə öyrətsin və biz həmən bu müddət ərzində bu günün özünə qədər o vaxtki tərcümələrdə də ki, mötərəzələr vardı, mötərəzələr oxuyurduq və müəyyən səhvlər də vardı ki, biz bu şeyləri, Allah bizi səhvləri görməyə qoymadı. Necə ki, biz oxuyuruq, Quranı oxuyuruq, İncilin özünə qədər də oxuyuruq, elə ayə oxuyursan ki, elə bilirsən ki, bunu heç oxumasan. Yəni, ona görə də Allah hiss edir, müdafiə edir o kəsləri ki, ancaq və ancaq çalışırlar Allah üçün. Sözsüz ki, şeytan onun qəbiləsi görür və bizim zəifliyimiz də var, səhvlərimiz də var, xətalarımız da var, günahlarımız da var. Səhvsiz, günahsız, xətasız Allahdır. Onda ki, biz günahlarımızdan etiraf edirik. İnsanlardan var ki, bizə bu şeyi qıra tuturlar. Elə bir ki, onların səhvləri yoxdur. Elə bir ki, onların heç günahları yoxdur. Böyük insanlar. Baxın, Allah günahlarından dolayı yeryüzündə yaratdıqlarından o insanlardan ki, məhv eləsəydi bir nəfərdir ki, qalmazdı. Çünki hamının səhvi və xətası var. Ona görə də biz səy göstərməliyik, biz çalışmalıyıq həm mənəvi paklığımıza, həm də ki, fiziki paklığımıza, maddi paklığımıza səy göstərməliyik, çalışmalıyıq. Bu da sözsüz ki, Allah'ın gücü ilə, Allah'ın gücü, qüdrəti sayəsində o cidallardan, fiskdən, mübahisələrdən ki, bu şey sizlərə xeyir getirmir, hay insanlara çəkin. Bilin, kəslər ki, Allah və Rəsullarına qarşı çıxacaqlar, onlar zəlil və xal olacaqlar. Bu Allahın ayəsidir. Ayəsidir Allahın ki, mən və Rəsullarım qalib gələcəyik deyir. İnsanlar daha da fikir versinlər. Əgər Allah qalib gələcəksə, hansı Rəsuldan? Əgər sonuncu Muhammed Aleyhisselamdırsa, Muhammed Aleyhisselam artıq dünyasını tərk edib, daha Peyğəmbər və yaxud da ki, insanların bilir, Peyğəmbər gəlməyəcəksə, əslində Allah hansı Peyğəmbərlə qələbə çalmaq istəyir? Bəli, ona görə də Allahın ayəsi haqdır. Allah və Rəsulləri ilə birlikdə qalib olacaqlar. Ona görə də biri olmalıdır, Allah Rəsulləri biri olmalıdır. Mən əxlaqım İbrahim oğlu, Allah elçisi. Allah Rəsuluyam, nə vardır da bilər? Burada deyəndə, mən Rəsulam deyəndə bir çox insanlardan istəxfirullah ilə başqa bir şeylər üçün sən Allaha müraciət eləmək, tövbə eləməyi, Allaha qayıtmağı. Bunu mən deyirəm Allah Rəsuluyam. Əgər qorxulu bir şey varsa bu sözdə, bunu sən bilmirsən, bunu mən deyirəm mən sənin Rəsulun deyiləm ki, mən aləmləri abunəm Allahın Rəsuluyam. Yenə də deyirəm, bu bizim üçün bir minnətdir, bizim üçün böyük bir fəzildir, bizim üçün böyük bir xoşbəxtlikdir, bizim üçün bir fərəhdir. Allah bizləri seçib, bəli, əgər bizlər bu yolda doğru düzgün olmarıqsa, Allah bizləri aparır, yerimizə, digərlərini yetirar, başqalarını yetirar, onlar bizim mislimiz olmaz da Allah seçib üzərimizə minnət qoyub, deməli biz bu yolda Allah yolunda çalışmalıyıq. Onda ki biz söyləyik ki, Rəhman, Rəhim Allahın adı ilə
Və biz bu sözlər, bu dediyimizdə məsuliyyətli olmalıyıq və həqiqətən də rəhimli, mərhəmətli olmalıyıq digər insanlara qarşı. Güvenirik Allah ile olmuş şeytan şerrinden eylesin emekliğini. Bismillahirrahmanirrahim. Rabbimiz Allah senin iznin yardımınla başlayın mübarek Kur'an'ın çevrilmesinin qiraatına bereketli kabul buyurmayetimizi elbimize artık bu askaflar üzerine seni özümüze artabilir, Resul bilir, sana tevekkül etmeye, dillerimizi senin zikrine, şükrünle devamı. Kalbimize o şeyler ki nizat versin bize, cehennem hesabından bağışla bizler rahmet rahmet. Sen rahmet edenlerin, ahvedenlerin en yakışsan, kalplerimizden kimi, kibireti, fakırlığı sana hoşlanacağın şeyler silip atmakla, bizlere yardımcı ol. Nefsimize, ruhumuzu, canımızı, evimize tabi olmasını kemikçe olan güzel nimetlerine olan nimetli şehadeti bizlere kısmet etme. İnsanlar İbrahim oğullarının ettiği bu çalışmalar ümumi beşer içindir, ümumi beşeriyet içindir. Allah'a sonsuz sayıda şükürler olsun. Kardeşlerden geceleri ayağa kalkıp hem gece növbəsində olan kardeşler var ki geceleri ayağa kalkırlar ve geceleri qədirli edirlər. Gündüzler şəms batandan sonra gece kardeşlerin hamısı şəms batmamışdan necəsi beyazlara qardaşlıqla idarət elədik. Ondan qabaq şəms şeytanı yalçın eləsin, qardaşımızla bir yerdə idarət edirik. Bəli, ibadətləri bir yerdə yerini yetiririk. Bütün bu şeyler ona göredir ki, Azərbaycanda, Azərbaycanın səmasında, Azərbaycanın torpağında əmin-amanlıq olsun. İnşallah bu yaxınlarda Aqrabinin musiqi, mahnı müsabiqəsi keçiriləcək. Bu tədbirin nə olması, bu tədbirin mükafatdan kənar olması bizi o qədər, şəxsən mənə o qədər maraqlandırmır. Məni maraqlandıran, məni gələcəkdə sevindirə biləcək o şey odur ki, Azərbaycana gələn bu qonaqlar Azərbaycanda yaşayan insanlardan razı geçsinlər və Azərbaycanın tolerant bir dövlət olmasını görüb digər dövlətlərə də bu şeyləri öz dövlətlərində daha doğrusu bu haqda danışsınlar və inşallah ümid edirəm ki bu müsabiqə də əmin-amançılıqla yola verirlər. İnşallah Azərbaycanda yaşayan insanlar həqiqətən Allah'ın rəhmətinə, mərhəmətinə yaxın insanlardılar. Onlar da özlərlərini islaha qaparsınlar. Biz təəssüflənirik o kəslərdən ki, o bizim vətəndaşlarımızdır, Azərbaycan vətəndaşlarıdır. Təhqirlər yazırlar. Bu şeyler için biz təəssüflənirik. Çünki mən qardaşlarla söhbət eləyəndə, mən özlüyümdə fikirləşirəm, biz əgər mən şəxsən cahiliyyətdə olsaydım, cahil olsaydım, qafil və cahil olduğum vaxt belə icablı ki, qız əgər danışardısa və yaxud da ki, görsəydim ki, Allahın ayətlərini söyləyir, belə ki, bilməsəydim də belə, mən onu təşkil etməyə heç vaxt qalxmazdım, onun haqqında pis fikirləşməyə qalxmazdım. Çünki heç cahillər bu şeyi eləmirlər, heç qafillər bu şeyi eləmirlər ki, Azərbaycanda cahil və qafildir, ümumilikdə getirsək. Amma insanlar ki, yazırlar, təşkillər edirlər. Biz bu şeyə görə təəssüf edirik ki, çünki bu bizim sözlərimiz deyil, bizim atalarımızın, babalarımızın sözləri deyil. Bu şeylər bu müddət ərzində keçən, müddət ərzində Allah'ın bizlərə verdiği bu elmdir. Sonsuz sayıda şükürlər olsun. Bəli, insanlardan var ki, Allah'ın dinində, o Allah'ın vahid dinini, haqq dinini firqələrə bölünüblər özləri. Özləri firqələrə bölünüblər və bu həmən tutduqları firqələrdə sevinirlər. Hər bir kəs özünü doğru düzgün sayır. Bəli, bizsə həmişə deyəndə, Quran oxuyanda insanlardan da ki, sədəqəllahu azim deyib, sədəqəllahu aliyyun azim deyib biz də bunu öz dilimizdə bəli uca olan Allah
doğru buyurur. Yalan Allah doğru buyurur. Biz bu şeyi söylüyoruz. Eğer Allah doğru buyurursa insanlardan göstersinler bize ki harada var öyle bir ayet ki Allah öyledir ki Allah doğru buyurur. Muhammed Aleyhisselam'ın yani dininin ardınca gidiyor. Ama bizler bu Kur'an'ı okuyup, mübarek Kur'an'ı okuyup ve biz bu Kur'an ayetlerini yaşamaya çalışırız. Allah'ın öğrettiği kimi yol getmeye çalışırız. Şimdi bizlerden kimse ne kadar mühkem, ne kadar zayıf çalışırız. Yani ki bu yolu gedirik, şükürler olsun. Bizler səy göstərir, bizler çalışırız. Yani ki biz bilmirik, biz isteyirik ki şəxsən mən özüm və ətrafında olanlar üçün mən istəyirəm ki bu qardaşlar ki biz zahirdə gördük ki onlar İbrahim oğullarıdır. Mən istəyirəm ki onlar həm zahirdə həm batında İbrahim oğullarından olsunlar. Bir baxın, görün, həqiqətən də həyat Allah'ın bizlərə verdiği həyat gözəldir, həm gözəldir, həm də insanlar bilməlidir ki bu ötəri bir mətahdır, bu son olacaq, son olacaq. Bizim dədə-babalarımız indi bizlərlə deyil, onlar dünyalarını tərk ediblər, həmin onların ulu babalarımızın Rəbbi olan Allah ki, onlarla idi, onlar yaxşı yaman nə kəsb ediblər, özləridirlər, onlar haqqında Rəbbim bilir. Biz bu günləri varıq, bizim də Rəbbimizdir, sonra bizdən sonra gələcək zürriyyət ki, olacaq, Allah istəməsə ki, məhv etsin. Allah istəməsə ki, yəni, məhv etsin, deməli gələcək nəsillər, nə bileyim, 5 il, 500 il, 5 gün il, 50 min, bilmirəm, nə qədər il sürəcək, bəli, o dövrlərdə ki, yaşayan zürriyyətimiz olacaq, bəli, o zürriyyətlərimizin də Rəbbi Allah olacaq, onların da Rəbbi olacaq, bəli, indi siz fikir verin, nə keçmişdəkilər var, ulu babalarımız, nə də ki, gələcək, onlara nəticə, xüsusi zürriyyət var. Şəxsən bu cavan olan ola bilər bizdən, yaşlı qardaşlarımızın kimisə nəticəsi var, amma nəticəsinin nəticəsi ki, yoxdur, deməli, o gələcək zürriyyət, əgər Allah istərsə, yenə deyir, qiyamət qopmayacaqsa, o var, olacaq, yəni ki, o zürriyyətlər olacaq və o zürriyyətlərin də Rəbbi Allah olacaq. Fikir verin, Allah həm bizdən əvvəlki ulu babalarımıza da, bizə də, bizdən sonraki gələcək nəsillərə də Allah doğru düzgün olması üçün, doğru düzgün olmaları üçün mübarək Kur'an'ını göndərib və insanlar gərəkdir ki, bu kitabdan tabi olsunlar. Və necə ki, bayaqlar söylədim ki, biz çalışırıq, say göstərəcək ki, biz həyatımızı Kur'an ilə gedirik. İndi inşallah buna müəyyən qədər nail ola bilmişik. Bəli. İndi ki, biz varıq, keçmişdə olanlarımız, nə gələcəkdə olanlarımız yoxdur. Biz varıq. Biz buna sevinmeliyiz və bunun müəyyən nə qədər ki vaxt verib Allah bizləri onu doğru düzgün yaşamalıyıq ki Allah ahiretimizin xeyirli olmasında bizlərə yardımcı olsun. Niyə görə? Ona görə ki hansısa biz haçansa inşallah öləcək və dünyamızı dəyişəcək. Bir baxın görün, mən Əflatun İbrahim oğlu 20-ci əsrin sonları, 21-ci əsrin əvvəllərində qaldırılan rəsullardan biriyəm. Bir baxın, mən əvvəllər gücünə deyildim, mən əvvəllər cahil idim, mən əvvəllər qafil idim, mən bilmirdim, din nədir, iman nədir. Bəli, Allah məni seçdi. İndi gəlin baxar görək, səmalar və ərzi Allah yaradıb, səmaları və ərzi yaratmaq özü böyük bir şeydir, böyükdür. Və bütün bu böyüklüyün, o böyüklüyün içərisində ki, yer kürəsi özü mətahdır. Fərz edək ki, səmalar və ərz yer kürəsi boydadır. Amma yer kürəsinin özü isə bu böyüklüyün içərisində bəlkə toz dənəsinin milyardda bir, bəlkə 100 milyardda bir hissəsi olduğu halda belə
Allah mənə, sənə bizim şərəfli olmağımızı və bizim adam olmağımızı və bizim Allah üçün ərzdə xəlifə olmağımızı istəyir və buna çağırır ki, biz çalışaq Allah yolunda. Amma görürsən ki, insanlardan əksəriyyəti şeytana uyduqlarına görə sən şeytanın vədi bir çıxır ki, sən onların əksəriyyətini şükr edən görməzsən. Bəli, şükr edib, islahat aparıb, Allahın sənə, mənə verdiyi bu ərzdə, bu şəmsdən, bu qəmərdən, bu dağlar, yamazlar, çaylar ki var bizim istifadəmiz üçün də biz istifadə edib və Allaha bunun şükrünü yerinə yetirməliyik. Hər şey yaxşıdır, hər şey gözəldir, hər şey əladır Azərbaycanda. Əmin bir ölkə, gözəl bir şəhər, ətrafı insanlar, rəhmliyə, mərhəmətliyə, meyilli insanlar ətrafda. Bəli, bu şeylər Allaha sonsuz sayda şükürlər olsun, bizlərə verilib istifadə üçündür və gərəkdir ki, bizlər çalışaq Allahın öyrətməsi ilə yol tutub gedək. Şimdi inşallah Allahın mübarək Qur'anından, yeni tərcümələrdən bir neçə ayə inşallah sizlər üçün oxumaq istəyirəm. Allah vəlisidir o kəslərin ki, inandılar, İxracı onlara zülmətdən tərəfindən uyğun, və o kəsləri ki, inanmırlar, evliyaları onların tağutlar, xarici onları nurdan tərəfinə zülmətin, həmən onlar əshabı edin, onlar orada həmişəlikdirlər. 256-cı ayəsində 55-dən oxuyaq yenə də. Allah yox ilahi ancaq o, həy qəyyum, yox getirə onu illə və yox yuxu ona nə səmalarda, nə ərzdə. Kimdir o? Odur ki, şəfası yanında onu, ancaq izniyle onun bilir nə aralar bilir nə ki arasında önlərinin və arxalarının yox əhatələri şeylə ölümündən onun, ancaq ki nə ki istəyə Müsafir kürsüsünün səmalar ərz və yox çətinlik ona hüfsinə sininlə. Və o Əliyyül Əzim yox itirafında. Əlbəttə bəyanı rəşdin azğınlıqdan və ki kafir tağutla və inana Allah ilə fəqət istər tutmaq bir vaxtla məhkəm və yox tutmağına Allah səni görür, biləndir. Bəli, Allah vəlisidir, kəslərin ki inandılar, ixracı onlara zülmətdən tərəfinə nurun. O kəsləri ki kafirdirlər, evliyaları onlar, tağutlar, xarici onların nurdan tərəfinə zülmətin, həmən onlar əshabı edin, onlar orada həmişəlikdir. Bəli, Allahı yüngül ağır yuxu tutmaz, o təsbit edir və verir rızısını yaratdıqlarının kiçik, böyük nə varsa. Yaratdığı böyükdən böyük nə varsa hamısının rızısı verir. Bəli, adi yox, böyük bir misaldır bu ki, elə bir yarpaq yoxdur ki, o yerə düşəndə orada Allahın izni olmasın. Nəinki bu, Allah nə ki səmaya qalxır, nə ki səmadan enir,
her bir şeyi bilendir. O bilir. Onun izniyle, izni olmadan bir şey olmaz. Sözsüz ki her bir şey izniyle Allah'ın. Ve biz de səy göstəririk ki, biz de çalışaq, hayatımızın, ibadetimizin, əskikliğimizin, vəfatımızın Allah için olması için çalışaq. Allah da bu işte bizlere yardım etsin. 258. ayəsi olmadı. Görə tərəfinin odur ki, hüccəti İbrahimə Rəbbində ki, ətası ona Allahın mülk. Bunda dedi İbrahim, Rabbim odur ki, dirildir və meyyitdir. Dedi, mən də dirildirəm və meyyitdir. Dedi İbrahim, həqiqətən Allah gəlir şəmslə şərqdən və gəl onunla qəybən və ihutə odur kafir. Və Allahın yox hidayəti qohumu zalimlərə. Ya kəs kimi ki, keçib üzərində kəndin və o boşdur üzəri ərşinin, dedi, nətər dirildər bunu Allah ardına, meyyitliğini ve meyyitliğini Allah 100 yıl sonra kaldırdı, ona dedi, ne kadar kaldın, dedi kaldın gün ya belki günün, dedi böyle kaldın 100 yıl ve nəzər tərəfinə təamının içməyinin olmadı xarab ve nəzər tərəfinə imanının ve etməyimiz için səni ayət insanlar için ve nəzər tərəfinə sürüklərinin necə onları kaldırarıq sonra giyindirerek onu ətlə və amma bəyan oldu ona dedi, bildin ki Allah üzərində külli şeyin qadir. Yani bu günləri bu ayətlər bizlər içindir. Ona görə ki, yani tüm insanlar bilsinlər ki Allah üzərində külli şeyin qadirdir. Allah'dır ki nəşirdir, Allah'dır ki öldürür, Allah'dır ki ölüdən biri, biridən ölü çıxardır. Allah üzərində külli şeyin qadirdir, Allah üzərində külli şeyin qadirdir. Yani Allah'ın rəhimli, mərhəmətli adlarını, güzel adlarına oxşar addımlar atmağı Allah icazə verir. Amma Allah bizlərə öyrədir, yəni bəxşiş verməyi öyrədir, amma Allahın verdiyi o bəxşiş ki var, vəfat, onu sənə icazə vermiş ki, sən onu kimisə edəsən, kimisə fiziki qətlə yetirəsən. Yəni, özün deyirsən, Allah üzərində külli şeyin qadirdir, Allah o böyükdür, sonra özün böyüklük iddiasında olursan və ərzdə fəsad edirsən, ərzdə böyüklük iddiasında olur, digər dövlətləri zəbt eləmək fikrində olursan və yaxud da ki, digər dövlətlərin tərkiblərində iktidarla müxalifət yaradıb və onları biri-birlərinə qarşı qoysun. Bəli, bundan bu şeyləri bədəvi ərəblər içərisində və həyata keçirdə bildilər. Bəli, bu günləri İslamda, özlərini İslamda sayan biri-birlərinə qardaş deyən insanlar biri-birlərini qətlə yetirirlər. Minlərlə, 10 minlərlə insan dünyasını değişir. Ne var ki bunlar her biri silah atanda Allah o değiştirdir, Allah ekberdir. Muhalefet, yani islahda olan, özlerini islahçı sayanlar ve iktidarda olan Suriye, Libya, Mısır, El-Cezayir, Yordanya, Sudan,
Bəhreyn, Pakistan, Əfqanistan, İraq, İran, ne bileyim, bundan çıxanları var. Şöyle bir sadalamaq olar ki, bunlar özlərini İslamda bilib və Hristiyan dövlətlərindən yardım alıb öz dində qardaşlarına görə, yəni öz millətlərindən olan qardaşlarına qarşı isyan edib, biri-birlərini qırırlar. Mənim nə o dünyaya, Hristiyan dünyasına, nə İslam dünyasına, nə də ki, kəsləri özlərini Yahudi adlandırırlar, onlara qarşı bir qərəzli bir fikrim yoxdur. Onlar da gərək bilir ki, öz üzərlərində hamısı rəhbərliyindən tutmuş adi şəxslərə qədər hamısı öz üzərində islahat aparmalıdır və Allahın ayətlərinə tabi olmalıdırlar. Hökm etsin Allah Quranda öylədir. İncil nə ki nazildir onda Allahdan. Yəni ki, sözsüz ki, onun içərisində Allahdan nazil olanlar var, Allahın nazil olan ayətləri var və ancaq ki, insanlar özəlləri ilə ora əlavələr ediblər. Allah ki, bu mübarək Quranı hifz edir, öyrətdiyinə görə hifz edir. Bəli, bunlar Qurana əlaqə bilmədilər və insanlar müsəlmanlardan Qurandan əlavə kitablar yazdılar və orada hökmlər var, şər'i hökmlər bilir, nə hökmlər bilir, mən bilmirəm. Mən onu bilirəm ki, o hökmlər Allahın hökmləri deyil, o insanların tərtib etdiyi, düzəltdiyi və özlərinin yazdığı hökmlərdir və bu hökmlərin içərisində o qədər cahili hökmlər var. Allahın qanununa zidd hökmlər var. İbrahim oğulları bütün bu şeylərdən uzaqdırlar. Keçən dəfə söylədiyim kimi, yəni ki, orada Quranda ki, Allah İbrahim əleyhissalama təslim ol, eylədiyi sonradan Yaqub, İbrahim və Yaqub evladlarına məndən sonra, niyə ibadət edəcək, bilmək istərik. Ataların İbrahim, daha doğrusu yəni ki, Yaqubla, İbrahim və Yaqubdur. Hani ki, Allah'ın vahid ilahiyə ibadət ediləcəklərini söyləyirlər və təslim olmalarını söyləyirlər ki, Allah İbrahim əleyhissalama deyəndə ki, təslim, o da deyir ki, təslim oldu. Yəni, bizlər hamımız rəşdir ki, Allah'a təslim olanlardan olaq. Bəli, bu bizim üçün bir fəzildir ki, Allah bu şeyləri bizlərə öyrədir və öyrədir ki, bizə, Rəbbimizə şərik qoşmaq yaraşmaz. Yəni, İbrahim oğullarına Allaha şərik qərar vermək, şərik qoşmaq yaraşmaz. Biz Allah tərəfindən seçilmiş insanlarıq. Yəni, biz gərəkdir ki, addımlarımızı atanda o fikirləşək hər hansı bir şey üçün Allahdan istəyir ki, Allah bizə yardım etsin ki, biz elədiyimiz hər hansı bir addım Allahın razılığını qazanmış addım olsun və Allah bu şeylərdən razı olsun. Bəli, ona görə də biz digərlərindən fərqli olaraq biz istəyirik ki, ancaq o səslər ki, söyləyirlər şəri hökmlər, Allahın qanuna zidd olan hökmlər, biz bu şeylərdən uzaqıq və biz ancaq səy göstərir və çalışırıq ki, Allahın hökmləri ilə yaşayaq. Qurandan aldığımız ilhamla, Qurandan aldığımız elmlə. Və onda dedi İbrahim, Rəbbim göstər mənə necə dirildirsən meydi? Dedi, olmadı, bilməm. Dedi, bəli, lakin əminliyi üçün qəlbimin dedi,
Getir dört kuştan və sür onları tərəfinə sənin və et üzərinə külli dağın onlardan yüzlə. Sonra dəvət onları gələ sənə səylə və bil ki, Allah əzizdir, həkimdir. Məsələ o kəslərin ki, infaqları, mallarını yolunda Allahın məsələ kimi həbinin, nəbatətin 7 sümbül ki, küllisində sümbülün 100 həb və Allah artırar kimi üçün istəsə və Allah vəsidir, amindir. O kəsləri ki, infaqları, mallarını yolunda Allahın və yox tabelikləri və olmadı infaqları minnətlə və yox əziyyət, onlara əcirləri yanında Rəblərinin və yox üzərlərinə, onların yox çox üzərlərinə və yox onlara hüzün. Söz mərifətli və məğfirət xeyirdir o sədaqətdən ki, tabeliyi ona əziyyətdir. Allah bənidir, bəlimdir. Ay o kəsləri ki, inanırsınız, yox batillik sədaqətlərinizi minnətlə, əziyyətlə. O kəs kimi ki, infaqı, malını, riya insanlara və yox inamı Allah ilə və günü ilə axırın və məsəli onun məsəli kimi qayanın üzərinə onun torpaq və ispat ona gür və tərki onun salbına. Yox qüdrətləri üzərinə şeyin nədən ki, kəsbləri və yox və Allah yox hidayəti qorunu kafirlərə. Bu bir kəsayət İbrahim oğullarının özlərinə davetdir ki, Allah yolunda ki, insanları çağırırlar ki, Allah yolunda fərzləsinlər və yaxud da ki, kimlərdənsə qardaşlardan müraciət edirlər ki, onlara hər hansı bir məbləğdə sədaqət edilsin. Allaha sadiqlik üçün əllərində olan imkandan müraciət edirlər ki, onlara yardım edilsin, sədəqə edilsin. O gündən ki, İbrahim oğullarından kimsə malını fərzləsin riya insanlara və yox inamı Allah və günü ilə axırın. Nə bilim, bizim vəzifəmiz odur ki, elə biz özümüzü çağıraq. Biz özümüzə bu şeyləri təbliğ edirik. Kimlərsə hansısa dindədir, hansısa firqədədir, təriqətdədir və onlar necə xərcləyirlər, necə verirlər, zəkat necə verirlər, sədəqə necə verirlər. Onun bizlərə aidiyyəti yoxdur, onu Allah bilir və özləri bilir. Söhbət burada, biz İbrahim oğullarını çağırmalıyıq ki, onlar Allah yolunda xərcləyəndə bunu ya və kimsə görsün, kimsə bilsin deyə onu etməməzdilər. İnanmalıdırlar Allah ilə, imanları olmalıdır. Allah bilir kimə nə qədər verir və niyə görə verir. Özü bilər. İnanmalıdır Allaha, axirət gününə və bilməlidir ki, Allah qənidir, əlimdir. Allahın heç bir şeyə ehtiyacı yoxdur və nə qədər qardaşlardan maddi imkan və zamanlar var, bilməlidirlər ki, bu günləri Allah o işlə, bizneslə, nə bilim, hər hansı bir işlə məşğul olan qardaşlar bilməlidir ki, Allah bu rüzləri onlara verir, birini
digərinə kömək etmək üçün, sədəqə ilə kömək etmək üçün də sədəqə edən də, sədəqə olunan da Allah tərəfindən sınanır ki, görsün insanlar şükür edəcəklərmi? Ve Allah'ın onlara verdiği rızıkları göre. Böyle bizler bu Kur'an içerisinden takip ettiğimize göre böyle biz Allah'ın bizlere nazil edeceği xeyrə mühtacız. İbrahim oğulları öz kardeşlerinden başka heç kimə müraciət etməməlidirlər. Bunun için çalışmalıdırlar ki, imkanı olan da imkanı olmayan kardeşler bunun için çalışmalıdırlar. Ve bize Allah bu dini verip bize Allah bu yolu verir ve mümkün değil ki eğer biz 500 nəfər olur, 5000 nəfər olur. Yani bu kardeşlik ki var, bunun ruzusunu, bunun yaşamakları için, bu kadar insanın yaşaması için, bunun ruzusunu hem maddi hem mənəvi artıqlamasıyla verir Allah. Ona görə də bu şeylərlə bizlər hamımız sınanırıq. Bilməliyik ki, Allah üzərində külli şeyin qadirdir. Allah ayələrdə, yəni ki, ayələrlə göstərir ki, bizi xəlifə edir və xəlifəliyin həmin o vəzifənin bir tərəfi də infaqdır, bəxşiş verməkdir, sədaqət verməkdir, sadiqlik. Çünki ayələrindən göstərir Allah bu şeylər. Allah istəsəydi yer üzündə xəlifəni mələklərdən seçərdi. Amma görürsünüz ki, Allah insanlardan seçir və insanlardan da tələbi odur ki, insanlar Allahın bu tapşırığını, əmrini yerinə yetirsin. 265-ci ayəsində məsələ o kəslərin ki, infaqları, mallarını axtararaq razılığını Allahın və sabitliyinə nəfslərindən məsələ kimi cənnətin təpəylədir. İspat ona gör və gətirər yeməlisini onun iki qat. Və əgər olmadı ispat ona gül və narını. Allah nə ilə ki əməldəsiniz bəsirdir. Bəli, Allahı yanımızda görür və onun yanımızda olmasını bilib və onun görən, onun eşidən olmasını bilib gərəkdir ki, daimimiz üzərimizdə islahat aparaq, Allah yolunda çalışaq, çalışmaqla Allahın öyrətməsi kimi. Bəli, onda ki, Allah öyrədir. İnsanlar bugünləri 8-ci surənin 1-ci ayəsinə görə, 8-ci surənin 41-ci ayəsinə görə, 41-ci surəni səhvələyiniz 6, 7, 27-ci surələri 3, orada zəkat verənlərin axirətə inanan və yaxud ki, digər ayəsini inanmayanlardan söhbət gedir. Bu şeyləri heç 41-ni görə bilməyən insanlar var ki, 41 deyirlər, amma görürsən, onu da görə bilmirlər. Amma sonra 8-ci surənin 41-ci ayəsində əgər 5'te 1 varsa, siz ki, bu da sonsuz sayıda şükürlər olsun. Allah'ın ayəsidir. Biz bundaki, söyləyəndə ki, ilk təslim olandır, dəfələrlə bunu vurğulayıb ki, əgər sənin şəhər evin varsa və bağ evin varsa, sən hansına çox xərc çəkirsən? Sözsüz ki, insanlar şəhər evini daimi bildiklərinə görə şəhər evinə, yəni ki, orada 9 ay, 8 ay, 9 ay qalırlar. Amma bəli, həqiqətdə belədir ki, daimi ev axirətdə olan evdir ki, sən orada daimi qalacaqsın. Bəli, 5'te 1, əlvə gələn 100 manatın 5'te 1'ni fərqləməklə 20
manatını xərcləməklə sən göstərirsən ki, sən bu dünya üçün çalışırsan. Ona görə deyilir, söylənir ki, 51-49, ən az heç olmasa 51 manat, 51-49 arasın, 50 manatdan artıq Allah yolunda gerək xərcləyəsən ki, yəni 20, 5-1 zəkatı və qalanı da sədaqə olmaq şərti ilə sən çalışmalısan ki, sən göstərəsən əməlinlə ki, sən axirətdə qazanmaq istəyirsən. Necə ki, 2-ci surənin 2-ci ayəsində kəsləri ki, inanırlar qeyb ilə və qiyam edirlər islahata, nədən ki, rüzləndirmiş onları infaq edirlər. Bəli, bu infaq etmədə kitabın hələ əvvəlində Allah sənə onun qədərini demir. Nə qədər bacarırsan, nə qədər Allah yolunda çox xərcləsən, o qədər sənin üçün xeyrin üçün bu özünü sənə verən Allahdır. Sən də onu Allah yolunda xərcləyirsən. Nə qədər xərcləsən, Allah onu artıqlaması ilə sənə artıracaq. Necə olan Allah doğru verir, indi duaları verin. Çıxışını bitirin. İnşallah sabah yenidən görüşünü ümidiylə Allah istər olmasa, sağ qalsa yenidən vaxtı vaxtıyla axşam döşdən artır olur. İnşallah çıxış edərik. Rəbbimiz cəzalandır və bizə gəlməndə yaxud xəta edərik. Rəbbimiz yüklər üzərimizə ağırlığı nə qədər yüklədiyimiz üzərindən kəslər ki, bizdən yabağı var edir. Rəbbimiz yükləmə bizə nə ki, taqətimiz yoxdur və məhvət bizdən də açsa bizim üçün rəhmət bizə sən Mevlamızsan və yardım et bizə üzərində inanmayanlarının. Rəbbimiz qəlblərimizin əyilməyinə imkan vermə, ondan sonra ki, hidayət edirsən, bizə bəxş et bizim üçün öz yanına rəhmət, həqiqətən sən rəxatsan. Rəbbimiz həqiqətən biz inandıq, bağışla bizim üçün günahlarımızı bizə qəzabından qorur. Allahım mənim, Maliki sən mülklərin verirsən, mülk kimi istəsən, alırsan mülkü kimdən istəsən, izzətli bir kim istəsə, zillətli bir kim istəsə, sənin əlinlədir ki, həqiqətən sən üzərində külli şeyin qadirsən, cevlan edirsən gecəni gündüzdə, cevlan edirsən gündüzü gecədə, xaric edirsən birini meytdən, xaric edirsən meydi birdən, ruzu verirsən kimi istəsən, qeyr hesab, Rəbbimiz bağışla bizim üçün günahlarımızı, işimizi, israfkarlığımızı və sabit et qədəmlərimizi və inanmayan da ölmən qarşı bizə yardım et. Rəbbimiz sənin rəhmətin ölməyi külli şeyə hak edir və bağışlı səslər ki, qayıdırlar, tabi edirlər yoluna sənin, doğru onları cəhənnəm əzabından, Rəbbimiz daxil et onları ədin cənnətlərinə, hansı ki, vədə vermiş mütəsək atalarından, öz özlərindən, zürriyyətlərindən, həqiqətən sən əzizsən, həkimsən, sonra onları pislikdən, günü pislikdən qoysana gündənə rəhm etmiş olarsan və bu əzəmətli uğur Rəbbimiz bəxş et bizim üçün zövzlərimizdən, zürriyyətlərimizdən, gözümüzün şübhələnir, et bizim müttəqilər sinirlər. Rəbbimiz et bizi sənə təslim olan və zürriyyətimizdən sənə təslim olan ümmət, görək biz əskəkliyimizi və tövbət üzərimizə bizim, həqiqətən sən xərvarsan və rəhimsən. Rabbimiz artıq üzərimizə səbir və sabit et qədəmlərimizi və yardım et bizə üzərində inanmayan qövmin. Rabbimiz həqiqətən sən bilirsən nə ki məxluq edək, nə ki eman edək və bir şey məxluq qalmaz Allah'a səmada və ərzdə. Rabbimiz həqiqətən biz eşitdik, dəvət edənin imana çağırışını ki, iman gətirin Rabbimizə biz də iman gətirdik. Rabbimiz bağışla günahlarımızı bizim üçün, təmizlə bizi pisliklərimizdən və bağışla bizə doğru olanlarla birlikdə. Rabbimiz affet bizə nə ki vəd vermişdir biz Rəsullarının vasitəsilə və qiyamət gününün rüsvasılığından bizlərə nizaqdır. Həqiqətən sən vədinə xilaf çıxmazsan, Rabbimiz et bizi və zürriyyətimizi ayağa ki, islahat üçün ayağa qalxan, Rabbimiz istəyimizi qəbul et, Rabbimiz həqiqətən bizə nazil edəcəyin xeyrə mühtacıq, Rabbimiz bəxş et bizə hikmət, bizi salihlərlə birləşdir, et bizi axıdakilər arasında doğrudur. Və et bizi nəyin cənnətlərinin varislərindən və rüsvasılıqdan bizə nizaq ver qasma günündə. O gün yoxdur mənfəəti mal dövlətin oğulların ancaq kim ki gələrsə Allaha tərəf salının qəlblə. Rəbbimiz öyrət bizə şükr edək nemətini sənin. Hansı ki nemət verdin bizə və bizim valideynlərimizə ondan ötürü əməllərimizi islah edək. Hansı ki sən ondan razı qalasan və daxil et biz öz rəhmətinə salih bəndələrin içərisində olan halda Rabbimiz sənə tərəf edirik, sənə tərəf döndür, sənə tərəf edirik. Qardaş, həmd Allah üçündür, Rabbidir aləmlərin.
Bir daha Allah'ın salamı, rəhməti, bərəkəti üzərinizə olsun. İnşallah Allah istərsə, Allah'ın izniyle sabahları qatı vaxtıyla akşam saat 5'ten 6'ya kadar yeniden inşallah görüşmeyi ümidiyle. Həmdlər Allah üçündür, Rəbbədir aləmlərin. Allah o böyükdür.